أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Zəkəriyanı, Yəhyanı, İsanı və İlyası da hamısı əməli salihlərdən idilər. Şübhəsiz ki, İlyas da elçilərdəndir. Bir zaman o öz qövmünə demişdi, məyər qorxmursunuz? Siz yaradanların ən yaxşısını qoyub, niyə belə yalvarırsınız? Həm sizin Rəbbiniz, həm də əcdadlarınızın Rəbbi olan Allahı mı tərk edirsiniz? Onlar onu yalançı saydılar. Ona görə də hamısı cəhənnəmə gətiriləcəkdir. Yalnız Allahın seçilmiş səmimi qullarından başqa. Sonradan gələnlər arasında ona gözəl xatirə qoyduq. İlyasinə salam olsun.